Azərbaycan bu ildən Avropanın enerji təhlükəsizliyində mühüm rol oynamağa başladı. TAP boru kəməri vasitəsilə Avropaya ilk qaz nəqli baş tutdu. Bu, Azərbaycanın enerji sahəsi üzərindən Avropa ilə əməkdaşlığını genişləndirəcək və ölkəmizə siyasi dəstəyi artıracaq. Bunu politoloq Məhəmməd Əsədullazadə deyib. Onun sözlərinə görə Azərbaycan cənub qaz dəhlizinin əsas hissəsi olan TAP-la ildə 10 milyard kubmetr qazı Avropaya çatdıracaq. Azərbaycan Avropanın enerji bazarında öz rolunu oynamaqla strateji mövqeləri ilə Mərkəzi Asiya ilə qitəni birləşdirir. Hesab edirəm ki, bu proyektin işə düşməsi Azərbaycanın müstəqil xarici siyasətinin gücləndirilməsinə və kənar təzyiqləri neytrallaşdırılmasına təkan verəcək. Bu baxımdan xəttin işə düşdüyü vaxt Azərbaycana kənar təzyiqlərin artması təsadüfü deyildi. 2016-cı ildən başlayan tikinti işləri İtaliyada ciddi əngəllə qarşılandı. İtaliyanın Lecce şəhərində ekoloji problem bəhanə edilərək boru kəmərinə qarşı etiraz aksiyaları keçirildi. Bunun arxasında Beppe Grillo'nun başçılıq etdiyi NoTap ictimai hərəkatı dayanırdı. Bu hərəkatın da Rusiya ilə ciddi əlaqələri vardı. Görünən bu idi ki, Rusiya Avropada Gazproma rəqib istəmirdi. Amma İtaliya hökuməti və Amerikanın dəstəyi ilə bu əngəl ortadan qalxdı. Amma təzyiqlər bununla məhdudlaşmadı. Ötən ilin avqust ayında Transadriatik qaz boru kəmərinin inşası ilə bağlı işlərin 97% yekunlaşacaqdı. Amma Ermənistan iyul ayında bu xəttin bir hissəsinin keçdiyi Tovuz istiqamətində təxribata təşviq edildi. Amma bu da nəticə vermədi. Məhəmməd Əsədullazadə qeyd edib ki, Azərbaycan enerji sahəsində Avropanın yaxın tərəfdaşı olaraq beynəlxalq münasibətlər sistemində dəyişikliyə yol açan geosiyasi və geoiqtisadi layihələrdə iştirak etməklə Avropa İttifaqının Asiyaya açılımında əsas rollardan birini alıb. Azərbaycan yeni geosiyasi nizamda Cənub qaz dəhlizi və onun əsas segmentləri TANAP və TAPA belə Bakı-Tiflis-Qars dəmir yolu və digər xətlər vasitəsilə Cənubi Qafqazda Avropa və Asiyanı bir-birinə birləşdirən arterial damar formalaşdırıb. Qarşıdakı perspektivdə Naxçıvan və Azərbaycan arasında Mehri dəhlizinin açılması gözlənilir. Bu dəhlizin açılması London-Pekin marşrutunun işə düşməsi deməkdir. Bu megalayihə nəticəsində Azərbaycan regionun aparıcı ölkəsi statusunu alacaq. Yəni Rusiyanın Dağlı Qarabağdan Azərbaycana qarşı təzyiqləri nəticə verməyəcək. Azərbaycan süni şəkildə ortaya çıxacaq problemləri öz lehinə həll edə biləcək deyə politoloq qeyd edib.